gelsin, koy çalsın konaklar havasın. Allah ömür versin size. Cavat müəllim, Allah size ömür versin. Var olun. Möhtəşəmsiniz. İbrahim, ikinci Cavat müəllim, siz oxuyanda Təmraz müəllim bir söz dediniz. Ne dediniz? İkinci Cavat hələ yoxdur. Ay, bunu dedi. Siz canlı oxuyanda Təmraz müəllim dedi ki, ikinci Cavat doğulmayıb. Hələ yoxdur. Yoxdur. Bax bu söz dedi. Bəlkə varsa mənə deyin. Yoxdur. Möhtəşəmsiniz. Çünki Cavadın özünün öz hərəkətləri, öz işləri, öz melodiyaları var. Ona görə də hələ yoxdur. Mən belə hiss edirəm. Məni oxutduran bu ansambldır, qardaş.